بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل العقدة من لساني يفقهوا قولي Allahumma la tahzunni fihi li ta'arrusi ma'siyatik wa la tadribni bi siyati naqmatik wa zahifni fihi min mujabati sahatik bi mennika wa ayadika ya mumtaha ragbatir ragibin Allah'ın salamı olsun siz aziz dəyərli möhtərəm bizi izleyen tamaşaçılarımıza Allahımıza bir daha sonsuz həmdlər, sənalar olsun ki, bu mubarak, rəhmət, bərəkət, məğfirətlə dolu olan Ramazan ayının 6-cı günündə yenidən sizinlə qarşılaşmağa və ilahi çalamları sizinlə paylaşmağa, bölüşməyə ömürdən bizə möhlət vermiş. İnanın, biz bu günlərin, bu anların Şükrünü Allahımıza nə qədər etsək, yenə də azdır. Ona görə azdır ki, bizi izleyen tamaşaçılarımızın arasında bunu əminliklə söyləyirəm, kimisinin dostu, kimisinin qohumu, kimisinin qonşusu, dünən onunla bir arada, bir yerdə, bir məkanda olduğu halda bu gün əbədi həyata qoşulmuş yere yəni, dünyalarını dəyişmiş. Amma biz bu gün bu həyatda yaşayırıq. Allah bir daha bizə fürsət vermiş, möhlət vermiş ki, etdiyimiz xəta, noksan günahları bağışla da və Allahımıza günahsız qul olaraq dönək və qaydış edək. Bəli, əziz tamaşaçılarımız, sizi çox intizarda saxlamayaq. Bildiyimiz kimi, biz mübarək Ramazan ayının Məsumlarımızdan bizə gəlib hər gün üçün yetişə əlimizdə olan duaların şərhi və izahı haqqında danışırıq. Bu gün sizinlə mübarək Ramazan ayının 6-cı gününün duasının şərhi və izahı haqqında danışacağıq. Allahumme la təxzulni fihi li ta'rusi ma'siyatik öncəki dualarda olduğu kimi bir günün duasının içərisində biz bir neçə Allahdan dua istəyirik. Burada da ilk öncə Allahım, məni bu gün sənin sözündən çıxıb günah etməklə xar və zəlil etmə. Biz ilk öncə hərfi tərcüməsini edirik. İkinci cümləsində buyurur: "Vəlatədri ibnə bisyaat" Zə qadmatik ey mənim Allahım məni bu gün öz qəzəb şallığın ilə vurma. Yəni qəzəblənərək məni cəzalandırma və 3-cü hissəsində vəzəh zihni fihi min mucəbatis səhatikə bəmnike və əyadikə ya muntaha rəqbetir raqibin. Ey mənim Allahım Məni bu gün öz minnət və qüdrətin ilə qəzəbinə səbəb olan günahlardan uzaqlaşdır, ey arzu edilənlərin son arzusu olan Allah. Amin, yarabbel aləmin. Baxın əziz tamaşaçılar. İlk öncə biz ilk cümlədə Allahdan istəyirik ki, ey mənim Allahım, bu gün məni sənin sözlərindən çıxıb günah etməklə xar və zəlil etmə. Baxın, bu duadan məlum olan budur ki, günah insanı xar və zəlil edər. Həm Yaradan yanında, həm də yaradılmışlar yanında. Baxsaq İmam Əli əleyhissalamın kumel duasında Allahla munacatlarında var. Allahumma khirzunu biyyelleti tunzüdünniqam. Allahım, mənim o günahlarımı bağışla ki, bəlanın gəlməsinə səbəb olur. Bəlanın nazil olmasına səbəb olur. Yəni etdiyimiz günah bəlanın gəlməsinə şərait zəmin yaradır. Və digər müraciatında elə həmin duada buyurur ki, "Allahum mağfir zunubiyelleti tahtikul 'asam." Allahım, mənim o günahlarımı bağışla ki, mənim ismet pərdəmi Mənim ağrımı məsumluq marada aparır. Allah səni xalqə çevrəndə olan hər bir kəsə iman surətində tanıdır. Amma iç dünyında həqiqətdə Allahla öz aranda sən bilirsən ki, o göründüyün kimisən, yoxsa yox. İnəllaha yalem ma tafsildir insanın gəlbində, sinəsində, fikrindən nə keçir, Allah onu bilir. Bəlil insana basiretünü alə læsih. Yəni insanı özü tanıdığı kimi kimsə onu tanıya bilməz. Allah Taala insanın günahlarına görə, etdiyi günahlara görə onu xar və zəlil edə bilər. Nəticədə biz öz istəyimizlə onu edirik. Allah insanlara yaratdığına zülm etmir. İnəllahi la yezrimunən-nəsas, və lakinən-nəs yezmū anfusahum. İnsanlar özləri özlərinə zülm edir. Və duanın ardınca İmam Əli əleyhissalam buyurur ki: "Allahummagfir zunubiyəllatī qeydətti tunzülunigəm və tahtikul-isəm və günahlarımı, o günahlarımı bağışla ki, mənim abrmaradan aparır, iffətmi ismetmə aradan aparır və bəla nazil edir və nəticə itibarı ilə əziz tamaşaçılarımız. İnsan bir pis iş görər, Allah onun üstünü örtər. Bir bəyənilməyən bir hərəkət edər, Allah onun üstünü örtər. Amma Allah örttikcə insan o günahda israrlı olarsa, Allahdan həyə etməzsə, Allah örtüyü götürər və hər kəs onu olduğu kimi tanıdır. Allah təala buyurur: "Mən bəndəm. Ən tatasturu qabihan ba'daqab. Ana asturu qabihan ba'daqab. Sən bir pis iş görürsən, mən onun üstün örtürəm. Bir pis əməl eləyirsən, mən üstün örtürəm. İş bir yerə gəlir, çatır. Ana astahi minkə və anta la tastahi minni. Mən səndən həyə edirəm, amma heç sən məndən həyə etmirsən. Baxın, Ən acınacaqlısı bilirsizmi nədir əziz tamaşaçılarımız? Biz bəzən günah anında Allahın yaratdığından həyə eləyirik. Amma bizi yaradan Allahdan əsla həyə etmirik. Atıcə baxsaq Həzrəti Yusuf peyğəmbərin hadisəsini Qurandan oxuyanlar ya filminin çulusuna ki, əksəriyyətiniz izləmişsiz, baxmısınız. Orda bir səhnəni istəyirəm diqqətimizə alağ və onun haqqında düşünək. O ki qapıları Züleyxa əleyhəssalam ki bağlatdırır, o otaqda çıxı alvət qalanda, o öz niyyətini həyata keçirmək istədikdə, olduqları otaqda bir büt olur. Xanım Züleyxa salamullah əleyhə bir ləçək, bir örpək, bir örtü Onun üzərinə örtdükdə Yusuf peyğəmbər alayhissalam Həzrət Yusuf peyğəmbər soruşur niyə belə edirsən deyir ki axı o bizim məbudumuzdur stəiş edirik büt olduğundan büt pərəst edirlər ona stəiş edirdilər o baxa baxa görə-görə biz nəsə etməyimiz düz olmaz və Həzrət Yusuf peyğəmbər buyurur görməyən eşitməyən Bir bütdəl həyə edirsənsə, görüb eşidib bizi xalq edən Allahdan mən niyə həyə etməyim? Biz niyə həyə etməyək deyə? Və orada üz tutaraq bağlı qapılara doğru getdikdə, qapıların necə tayba-tay -tay açıldığı səhnəsi hər kəsin gün kimi gözünün önündə qarşısındadır. Baxın, əgər insan günah hanında Allaha təvəccül edib Bağlı qapılara doğru Allah'a sığınaraq getsə, bağlı qapıları belə Allah onun üzünə açar. Yetər ki, günah anında Allah'a sığınaraq, Allah'a təvəkkül edərək sən Allah üçünə günahdan keçəsən. Günahın ləzzəti keçici, amma əzabısa qalıcıdır. Normal düşüncə sahibi olan, əqil və məntiqə varan insana sual vermiş olsan qalıcı bir şeyi və ya keçici bir şeyi seçmiş olarsan, təbii ki, burada o müvəqqəti ləzzətə görə daimi qalıcı əzabı əsla insan seçməz. Və bu müvəqqəti keçici bir həvəsə görə, ehtirasa görə, istəyə görə, nəfsani və şəhvani məsələlərə görə, əgər əbədi behiş qazanarsansa Allahın razılığını əldə edərsənsə, o zaman təbii ki, insan o keçici ləzzəti əlindən verib əbədi yaşamı, əbədi Allahın razılığını seçmiş olar. Və burada da birinci cümləsində buyurur: "Allahumma la ta'khuzni fihi li ta'ruzə ma'siyatik." Ey mənim Allahım, bu gün məni sənin sözündən çıxıb günah etməklə xar və rüsfay zəlil etmə. İkinci hissəsində buyurur: "Vəlatadır ibnī bi-siyāti naqmatik. Əymənəməllahım, məni qəzəb şallağınla", yəni qəzəblənərək şallaq ilə məni vurma. Burda təbii ki, əziz tamaşaçılarımız, bir məcazi məna. Allah nəuz billah, cisim deyil ki, əllə şallağala, çötəyala, çomağala bizi vura. Allah bəzi məsələlərdə bəlanın nazil olması ilə Allahın bizi şallaqlaması rəmzi mənada. Məsələn görürsən, bəzən tarlıya bir çərtgənin hücumu və ya hoxda qarışqanın hücumu. Məsələn məhsulun zay olması və yaxud da əkin əkmisən suların quruması və ya demir olan yerlərdə yağışın yağmaması. Məs bunlar hamısı Allahın qəzəbinin təzahürüdür. Yəni həmin o rəmzi mənada necə biz bəşər olaraq, insan olaraq əlimizə şallaq alıb kimisə cəzalandırırıqsa, bu rəmzi mənada belə görünürsə, Allahın insanı qəzəblərinə də şallaqlaması məhsələ bu anlamdadır. Və Allahın qəzəbinə məhsəl elə biz insanlar, yəni yaradılışın şah əsəri olan insan səbəbi olur. Və yaratdıqları çərçivəsində də elə ən böyük qanun pozucu da biz insanlardır. Yəni digər məxluulları, yaranmış varlıqları Allah necə yaradıbsa, onlar öz məsərlərinə Onlar öz yollarından, çıqıllarından, təriqlərindən sağa sola çox getmir. Yalnız Allah'ın əmirlərinə itaat etmir. Allah'ın əmrlərini pozan insandır və insan təki də Allah əmrinə sayğısızlıq göstərən olmur. Və Allahdan istəyirəm ki, Allah məni qəzəb şallağı ilə vurma. Və 3-cü cümləsində: "Əzəhxi ni fihi min mucibati səxətike bimanike və ayadik." Ey mənim Allahım, bu gün öz minnət və qüdrətin ilə qəzəbinə səbəb olan günahlardan məni uzaqlaşdır ya muntəharrəqibin. Ey arzu edilənlərin son arzusu. Az önce qeyd etdiyimiz kimi biz Allahdan yalvarışla onu edirik ki boynumuza minnət qoyaraq. Yəni minnət olaraq bizi qəzəbinə səbəb olan günahlardan uzaqlaşdır. Yəni insan etdiyi günahın nəticəsində Allahın qəzəbinə tuş gələr və Allahın qəzəbi əsl həqiqətdə bizim öz əməlimizin nəticəsindədir. Allah Taala Erhamur Rahimindir. Sonsuz rəhmat, mərhəmət sahibidir. Rəhman, yəni onun rəhməti hər bir şeyi əhatə etmiş, Rəhimsə davamlı, sürərlə bir şəkildə rəhmdəndir. Amma insanın əməli Allahın qəzəbinə səbəb olar. Allah Erhamur Rahimin olduğu kimi, həm də Allahın Qahhar sifəti də var. Yəni qəhr edərək, əzab verərək, qəzəblənərək. Allahdan diləyək, Allah bu mübarək ayın, bu mübarək günündə edilən duaları bizdən qəbul etsin. Amin, yarabbəl aləm.